Onların hazırladıkları el işlerini indi şehrimizin əksər yuşalarında görmek mümkündür. Şehrin merkezindeki parklarda oturacaklar ve yenilenecekler. Bir neçə uşaq bağçalarındaki yenilenecekler, məktəb meydançalarında mini futbol kapıları ve basketbol direği dediklerimize nümunədir. Bütün bunlar son iller Lənkərandakı peşə liseyinin hayata geçirdiği sosial layihələr nəticəsində hayata geçirilib. Gözəl Lənkəran şəhərimizin istirahat mərkəzlərini gəzərkən yeni üslubda hazırlanan yeniləncəklər və oturacaqlara rast gəlirik. Üstündəki yazı diqqətimizi cəlb edir. Lənkəran Peşə Liseyi. Təbiət güşələrimizə estetika qatan və cəlb edici eləyən bu oturacaqlar necə hazırlanır və bu təşəbbüs necə yaranıb? Bütün bunları öyrənmək üçün Lənkəran Peşə Liseyinə yollanırıq. Öz düşüncələrimizi dizayn edirik, müasirləşdiririk. Zahirən də şəhərimizi gözəlləşdirir. Yəni tədris nə qədər maraqlı olarsa, məzmun nə qədər geniş olarsa, bu o qədər tələbənin də inkişafına, bizim də inkişafımıza, valideynin də cəmiyyətin də zamanın inkişafına yönəlir. Təhsil ocağının girişində art dizayn üslubunda dəmirdən hazırlanan müxtəlif formalı gül qabları, payız gözəli adlanan fiqur, fənərləri görürük. Ayfər Kərimov deyir ki, bütün bunları əl elektrik qaynaqçı və çilingər santexnik qruplarının müəllim və tələbələrin dərs prosesində hazırladıkları işlərdir. Bunlar köhnə skamekalar, köhnə partaların tullantılardır. Bu tullantılardan qaynaqçı qrupun tələbələri iki dənə profili birləşdirib qaynaq eləyiblər və biz bunlardan bir neçə yerləncəyi düzəltmişik, parklarda qoymuşuq, skamekalar düzəltmişik. Hal-hazırda yenə uşaqlar skameka düzəldirlər. Həvəsimiz olur sənətə. Qaynaqçılar azıldığı için bu sənəti seçdik biz. Marağım olduğuna görə hazır olan məhsullara dizayn verilir. Mozaika ilə rənglənir ki, qaynaq edilən yerlər görünməsin. Bütün bu işləri qaynaqçı qrupu, çilingər santexnik qrupu ilə birlikdə hazırlayır. Bu qurğunda bəli, standarta da cavab verən bir qurğudur, bir bəzəkdir. Bu bəzəklərin çox hissəsi bu qurğu hazırlayır. Mən burada oxumağım çox şadam, necə lazımdır iştirak edirəm. Müəllim və peşəkar usta deyir ki, burada gördüyünüz bütün qurğular tullantılardan hazırlanıb. Onları tələbələrlə birlikdə öz əllərimizlə hazırlamışıq. Məqsədimiz bir sənətkar kimi tələbələrin sənəti dərindən öyrədib yola salmaqdır. Əsas məsələlərdən biri də odur ki, biz demək olar ki, yeni materiallardan istifadə etmirik, bərk tullantılara ikinci həyat verir. Yəni ki, biz onları yenidən təmizləyib, onları cəmiyyət üçün faydalı bir alətlərə çevirə bilirik. Qeyd edək ki, Lənkəran Peşə Liseyində həyata keçirilən sosial məsuliyyət proqramı çərçivəsində rayonun müxtəlif bağçalarına yeniləncəklər və skamyalar hədiyə edilib. Həmçinin şəhərdə şəhid ailələrin istifadəsinə verilən yeni yaşayış binasının həyətyanı ərazisində müxtəlif yeniləncəklər və oturacaqlar quraşdırılaraq sakinlərin istifadəsinə verilib. Könül Həsənova, Eldəniz Qurbanov, Lənkəran.